Axşamınız xeyir olsun, əziz tamaşaçılarımız. Dünyanın istədiyi lider telekanalının efirində mən Murad Arifin təqdimatında soloya baxırsınız. Bugün gözəl musiqili bir ziyafət təqdim olunacaq. Sizə düşünürəm ki, ürəyiniz olacaq, çünki instrumental musiqidir və qarmonda, akardiyonda ifa edir Qiyas Qiyasov və Həyat Eşqi ansamblı. Buyurun.
Təşəkkürlər. Qiyas, xoş gəlmişsən. Necəsən, əzim, nə var, nə yox? Təşəkkür edirəm. Mən də sizi salamlayıram. Yaxşıyam. Təbii ki, siz də yaxşısınız. Xoş gəlmişsiniz. Həyat Eşqi ansamblında həmçinin bu sözləri həmçinin onları da söyləyirik. İstərdik ki, musiqiçilərinizi bir-bir təqdim edəsiniz. Bəli, mən Həyat Eşqi instrumental ansamblını istəyirəm təqdim edeyim. Mən ilk növbədə mənim sənətçi dostum, qardaşım Xalid Planet ifaçısı onu təqdim edirəm. Bugün biz də solistlər cərgəsində əyləşib bir yerdə biz fəaliyyət göstərdik. Skripkada violində İlkin qardaşımdır. Tarda Habil qardaşımdır, ifə eləyir. Və arxa cəbhə deyirlər, əsas musiqinin onurğa sütunu. Udarnik zərb alətlərində Elnur qardaşımdır. Nağarada Ceyhun qardaşımdır. Və sintezatorda bizi müşahidə eləyir Mustafa qardaşımdır. Və sessiyasyonumuz Aydın qardaşımdır. Qiyas, istərdik ki, bizə biraz məlumat verəsiniz. Nəyə görə qarmon alətinə sevginiz yarandı? Həyatınızı bu alətlə, bu musiqi ilə bağlamaq qərarına gəldiniz? Mən 15 ildir artıq musiqi ilə məşğulam, məhz qarmon. Çünki mən özüm musiqiçi ailəsində böyümüşəm. Atam qarmon ifaçısı olub, hətta anam da qarmon ifaçısı olub. Yəni, ilk əvvəllər o mənə evdə öyrədirdilər və belə bu sənətə sevgim yarandı. Düzdə əvvəl futbolla da məşğul olurdum. Sadəcə qaldım, yəni professional səviyyədə məşğul olurdum. O da haradasa bizim futbolda biraz durğunluq illəri olan illərdə. Amma musiqinin gücü mənə o qədər qalib gəldi ki, mən qərar aldım ki, məhz musiqinin ardınca gedim və qarmon sənəti ilə. Yəni, qarmonla başladım. Yəni, sevərək bu işi başladınız. Təbii ki, yəni, musiqi mənim üçün... Bir var, musiqiyə bu dəqiqə günümüzdə həm biznes baxımından baxırlar, həm şeyi. Yəni, sırf mən öz şəxsi fikrimi deyirəm ki, mən musiqini, ələ xüsusda Azərbaycan musiqisini daha çox sevirəm. Amma biznes tərəfi də var, yəqin ki, bunu da gizlətə olmaz. Yox, təbii ki, onsuz da mümkün deyil. Çox faydalı bir şeydir musiqiçi olmaq. Həm insanlara müsbət emosiya bəxş edirsən, tədbirlərində, məclislərində musiqi səsləndirsən, insanlar sevinir. Həm də ki, bunun biznes tərəfi də var, yəni bunu niyə danaq ki? Bəli, bunsuz mümkün deyil, yəni bugünkü günümüzə nə yararlı. Amma sənəti çox sevirsiniz. Sənət, yəni... Müəllimləriniz kim olub bəs? Mənim ilk müəllimim, yəni... Valideyniniz. Valideynin evdə öyrədiblər. Sonra daha sonra? Musiqi məktəbinə getmişəm. Amma sonra professional səviyyədə mən davam eləmədim. Yəni, ali təhsil almadım musiqidə. Sırf niyə? Orta təhsilindən. Nə bilim, bəlkə də mənə yönləndirmədilər evdə ki, yəni buna gedəsən. Mən indi baxıram ki, indi uşağı elə yönləndirmək lazımdır ki, uşaq vaxtından. Yəni, bu dəqiqə biləsən ki, hansı prizmada uşağı hazırlayasan ki, gələcəkdə ona meyillənsin və o xətt üzrə inkişaf eləsin. Yəni, mənim ali təhsilim başqa cəhətdən oldu. Yəni, musiqi sırf yox. Aha, musiqi Amma indi bir şey də deyim ki, Murad mənim, elə bir şey var günümüzdə görürsən, mən baxıram ki, hərdən o ali təhsil önəmli rol oynamır. Yəni, elə musiqçilər var ki, ali təhsil də var. Amma baxırsan ki, elementar bir şeylər, birinci musiqiyə sevgisi yoxdur ki. Bəli, bəli, ali təhsilinə baxmayaraq maraqsızdırlar. Bəli, o var. Musiqidə sözlərini deyə bilmirlər, insanların diqqətini cəlb eləyə bilmirlər. Burada bir şey var ki, not faktoru var ki, notu bilirsən, bilmirsən. Yəni, iki növ musiqçi var. Bir var suluqla qəbul edən. Musiqi duyumu ilə və? Yəni, bir də var notla. Mən elə deyiblər ki, və mən elə musiqçilərlə təməsdə olmuşam ki, onlara not qoymasan, məsəl üçün deyirsən, Cahangir Cahangirovdan Ayqız ifə eləyə bilmir. Bilmirlər. Çünki ruhu onu qəbul eləmirlər. Mən sizin qarşınızda bugün not görmürəm. Demək siz... Yox, mən not bilmirəm. Musiqi duyumu ilə ifə edir. Sırf oyla, yəni və sevgi ilə. Mən qulaq asıram musiqilərə, kimliyindən asılı olmaya, xamiya. Amma ki, zövq məsələsi var. Bəlkə də mənim zövqümün formalaşmasında mən dəfələrlə demişəm, Respublikamızın əməkdar artisti Agün bəylərin daha rolu olub. Çünki 7 il onun ansamblında, Şövkət instrumental ansamblında çalışmışam. Bəli, doğrudan məktəbdir. Məktəb Aygün bəylər son dərəcə tələbkar ifaçıdır. Həddən artıq. Son dərəcə və o ansamblında uyğun olmayan müşayiətçi, uyğun olmayan səslənmə, uyğun olmayan səs, not saxlamaz. Əgər 7 il bərabər əməkdaşlıq etmişsə... Bizim ilkin qardaşım da skripka ifaçısı, o da bizi ilə bir yerdə işləmişik. Yəni, sizə bir şey deyim, elə olub ki, konsertə hazırlaşırdıq Yaşıl Teatrda. Orada da biraz heyət daha böyük idi. Aha. O xanımın o qədər zövqü, o qədər musiqi duyumu var ki, 15 alətin arasından o tək bastardan xarici notu saxlayırdı. Yəni ki, belə keçək üstündən yox, dənə-dənə. Gəyib studiya olub ki, əlimə vurub ki, düz sal. Yəni, düz musiqi ən çətin, ifə eləmək ən düz. Hərdən, məsəl üçün, belə bir paysovka var. Hamıya asan görünür, amma
onun palsofkasını düz qoymasan barona quruluşun. O düz gəlmir. Və alınır. Aygün bəylər bunları bilir və bunu sizi istiqamətləndirirmiş. Yəni mənim zövqümün formalaşmasında dana bilmərəm ki, onun böyük rolu olub. Və istər istəməz hər bir mən deyirəm müğənniyə qulaq asıram. Məsəl üçün Zeynəb xanımın musiqilərini sevə-sevə dinləmişəm. Elmira Rəhimovanın, Nisə xanım Qasımovanın. Yəni bu yaxınlarda Nisə xanımla danışdıq. Dedim, Murad Arifin verilişində olacağım, orada sizin musiqini deyif eləyəcəm. Çox sevindi. Yəni, dedi, mənə də, Murada da mənim salamlarımı çatdırarsın. Mən də adını çəkdiyiniz sənətkarlar buradan salamlarımızı göndərir. Nisə xanım buradadır. Mənim ürəyimin içidir, onun xətini dünyalar qədər çox istəyirəm, özü bilir. Aygün bəylər bizim dəyərli sənətkarımızdır. Maşallah, belə insanlardan əməkdaşlıq varsa, ünsiyyət varsa, təcrübə toplamışsınızsa, bu deməkdir ki, məncə bu verişə diqqətlə dinləməyə lazımdır. Özü də mən sizə bir şey deyim, tamaşaçılarımız arasında qarmonun, akardiyonun həvəskarları hədsiz dərəcədə çoxdur. Tamaşaçı yox, sadəcə olaraq həvəskarları, hər qarmon ifaçısını izləyərlər, ifalarını yazıb YouTube-a qoyarlar. Siz yalnız qarmonda ifa edirsiniz. Sizə bir söz deyim, qarmon və akardiyon aplikatora bir olsa da tamam fərqli şeylərdir. Fərqlidir. Necə ki, klarnet, saksafon, yəni ki, onu not kimi salmaq olar. Siz yalnız bir istiqamət götürürsünüz. Bəli, yəni ki, mən akardiyon kimi çala bilmirəm və ifə eləyə bilmirəm, yəni o başqa səmtdir də, yəni aplikatora düzdür. Çox gözəl, sizə necə rahatdır, biz də dinləməyə hazırıq, qodağımız qarmon ifaçısı qiyasıdır və onun ansamblı həyat eşki. Buyurun dostlar.
pozisiya üçün. Qiyas veriş başlamışdan öncə bir xahiş etdi ki, bacardığımız qədər musiqiyə daha geniş yer verək. Çünki repertuar genişdir. Bizim də vaxtımız məhduddur. Ona görə də bunu nəzərə alaraq növbəti kompozisiyaya keçək. Nə olacaq sırada? Sırada gözəl bəstəkarımız Vasif Adgözəlovun Gecələr Ay Olmaq İstəyirəm musiqisidir və onun ardınca bizim qədim rəqslərdən olan Ənzəri rəqsidir. Haradasa bu rəqsin bir 100-dən çox yaşı var. Çox az-az ifa olunan repertuar deyirik. Bəli, gelmişdir. Özümüz elə seçdik. Murad bəy, hərdən deyirlər ki, efirə çıxırsan, elə mənim musiqiçi... Hamı eyni şeyi ifa edir. Musiqiçi yoldaşlarım da deyir. Yəni, siz efir məkanında olan adamsız, həm bəstəkarsız, həm müqəmin. Yəni, yanaşma tərzi sizinki də maraqlı olardı. Mənə deyirlər ki, bu eşidilməyən şeyləri cəmaata çatmır axı. Yəni, elə repertuar eləyir ki, toy bazarına da işləsin. Yəni, bunların mənə dinləyən istəyirəm. Hələ təfəkkür var, təəssüf ki. Yəni, mən deyirəm ki, axı, bu musiqilər eşidilmir. Yəni, siz özünüz də etiraf elədiniz. Mən sizə deyim, onun insanlar xalqın adından nahaq yerə danışmasınlar. Çünki əksinə, insanlar, mən bilirəm ki, bizim daimi tamaşaçılarımız üçün yeniliklər daha maraqlıdır. Yəni, unudulmaqda olan əsərlərimiz daha maraqlıdır. Və çox zaman bizdən soruşsanız, bizim yaradıcı heyətimizdən, biz şəxsi fikrimizi bildirək bu məsələdə. Bizə əksinə, bu musiqilər daha maraqlıdır. Və bizim tamaşaçılarımızdan daha çox narazıçılığı o vaxt gəlir ki, hər zaman xanəndələr, ifaçılar, musiqiçilər eyni repertuarı 50 dəfə ifa edəndə. Məncə, axtarışda olan musiqiçi daha maraqlı olur. Ona görə də mən sizin repertuarı alqışlayıram və keçək musiqi. Təşəkkür edirəm. Bəli, buyurub dinləyə bilərsiniz. Thank you.
Təşəkkürlər Gəlsə, minnətdarıq bu nəğmələr üçün, bu kompozisiya üçün. Bir sual vermək istəyirəm, bildiyimə görə, mənə gəlir ki, ümumiyyətlə, yaradıcı insanlar şöhrət sevirlər. Çünki yaradıcılıq bir ruh halıdır, bir yaradıcı qəlb istəyir və o qəlb də hər zaman qiymətləndirilməyi sevər. Ona görə də yaradıcı insanlar şöhrətə çox həssasdırlar. Şöhrətlənmək üçün isə seçilmək lazımdır öz məsləyində yüzlərlə digərindən. Misal üçün, qarmon ifaçısansa, digər qarmon ifaçılarla seçilməlisən. Bu barədə nə düşünürsünüz və siz necə seçilmək istəyərdiniz? Sizin təşəkkür edirəm bu suala görə. Yəni, çox aktual bir sualdır. Bizim yaradılışımızın, hər birimizin yaradılışı fərdli olduğundan, bizim yaradılığımız da fərdli olmalıdır. Yəni, bu istedad hamıya Allah tərəfindən verilir və hər bir insan istedadı, Yəni, öz-özünə artıb azalmır, sadəcə insan musiqisi üzərində çox işləməlidir ki, nəyəsə nail olsun. Yəni, bu dəqiqə mən başlayayım, özümü kiməsə oxşadım. Yəni, əvvəllər olub belə bir şey. Yəni, çalışırdım, məsələn, bizim böyük sənətkarlarımıza qulaq asırdım. Onların ifə elədikləri musiqiləri kapirovka deyirlər ona. Yəni, onu eləyirdim, alınanda sevinirdim, alınmayanda sevinmirdim. Amma sonra məhz, yəni... Elə cavan yaşımdan Agün xanımın ansamlına düşəndən sonra ideyəm deyişdi. Mən baxdım ki, lab zəif də olsa, orta da olsa, yaxşı da olsa, hər bir musiqçinin öz yolu olsa yaxşıdır. Qiyas qiyası və həyat eşki. Növbəti kompozisiya hansı olacaq, nə olacaq? Növbəti kompozisiya olacaq Üzeyir Acıbəyevun Aşın Malan əsəridir. Bu, parafraz deyilir buna. Məhəmət dinləməyə hazırıq, buyurun, zəhmət olmasın. Thank you.
Thank you.
Əziyar Hacıbəyev musiqisini dinlədikdə həqiqətən də insanın həyat eşqi coşa gəlir. Bunun üçün də həyat eşqi ansamlına və qiyas və təşəkkürlər düşür. Bax, belə klassiklərimizə də müraciət etdik və bir proqramın sonuna gəldik, çatdıq. Çox sağ olun gəldiyiniz üçün və bu musiqilər üçün. Nəzərdə tamaşaçılarımız, sağ olun, salamat qalın.